Sumqayıt bulvarında və Nəsimi adına Mədəniyyət və İstirahət parkında ağaclar əkilib. Ağac əkmə aksiyasında Sumqayıt şəhər icra hakimiyyətinin rəsmiləri, idarə, müəssisə və təşkilatların nümayəndələri iştirak edib. Əkilən ağaclara aqrotexniki qulluq göstərilib. Bildirək ki, 2024-cü ilin ilk 4 ay ərzində Sumqayıtın müxtəlif yerlərində minlərlə ağac və güllər əkilib. Qeyd edək ki, Azərbaycan Respublikası Prezidenti İlham Əliyevin 2023-cü il 25 dekabr tarixli sərəncamı ilə Azərbaycan Respublikasında 2024-cü ilin Yaşıl Dünya naminə həmrəylik ilə elan edilib. Azərbaycanda yürüdülən ekoloji siyasət əsas məqsədi indiki və gələcək nəsillərin ehtiyaclarını təmin etmək naminə təbii ehtiyatlardan səmərəli istifadə etməkdir. Ulu öndər Heydər Əliyevin ətraf mühitin qorunması, təbii sərvətlərdən səmərəli istifadə siyasəti Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin rəhbərliyi altında uğurla davam etdirilir. Bu sahədə həyata keçirilən ardıcıl tədbirlər, görülən işlər ekoloji və ətraf mühitin mühafizəsi sahəsində yeni uğurların əldə olunmasına təkan verir. Heydər Əliyev fondunun ekologiyanın, ətraf mühitin qorunmasına xidmət edən hərəmiz bir ağac əkək layihəsi də bu sahəyə böyük töhfələr verib. Fondun prezidenti Mehriban Xanım Əliyevanın təşəbbüsü ilə həyata keçirilən layihə çərçivəsində ölkəmizdə hektarlarla sahə yaşıllaşdırılıb. 2024-cü ildə COP29 tədbirinə Azərbaycanın ev sahibliyi təsdiq edilib. Dünya Birliyinin bir daha Azərbaycanın bu mötəbər tədbirdə dəstəkləməsinin əsasında ölkəmizin qazandığı nüfuzu və etibarlı tərəfdaş kimi özünü təsdiq etməsi dayanır. Azərbaycan həm bərpa olunan enerji yaradır, həm də sürətlə yaşıllaşdırma işlərini davam etdirir. Cari ilin noyabrında ölkəmizdə keçiriləcək COP29 beynəlxalq konfransında Azərbaycan iqlim dəyişikliklərinə verdiyi töhfələri əyani şəkildə dünya ictimaiyyətinə çatdıracaq və bütün dünyanı bu qlobal çağırışa həmrəylik göstərilməsində birləşdirəcəkdir. Eyni zamanda Yaşıl Dünya naminə həmrəylik ili çərçivəsində ölkəmiz COP29-da əhəmiyyətli qərarların qəbul olunmasına təşəbbüs nümayiş etdirməklə yenə də özünün dünya liderliyini bir daha təsdiq edəcəkdir.